Dərman bəy, hər vaxtınız xeyir. Neçə gündə aclıq aksiyası keçirirsiniz? Səhhətinizdə problemlər yaşanırmı? Bu haqda bir informasiya verin. Artıq üçüncü gündür ki, aclıq aksiyası davam edir. Əslində ilk iki gün belə də böyük bir problem yox idi səhhətimizdən bağlı, amma bugün biraz yəni təzyiqim düşməsi, biraz başda ilk üç gün biraz çətin oldu bilirsiniz ki. Bugün biraz təzyiqim düşüb, 120-nin 80-ə idi başlayanda. Hal-hazırda 90-ın 60-adır təzyiqim. Biraz onda problem var, amma yəni özümü normal hiss edirəm. İlk 3 günün problemidir yəni. Həmişə ilk 3 gün çətin olur. Bax, aclıq aksiyası etməyə səbəb nədən yarandı, zərurət nədən oldu ki, siz etirazınızı bu cür bildirməyə fikrinə və düşüncəsinə düşdünüz? Bilirsiniz necədir, biz dəfələrlə dinc aksiya yolu ilə etirazımızı bildirməyə çalışırdıq. Siz də görürsünüz, məsəl üçün, MSK-nın qarşısında oturaq dinc aksiya, ondan əlavə bizim Müsavat Partiyası və digər partiyaların birgə keçirdiyi aksiya. Amma hakimiyyət strukturları və Mərkəzi Seçki Komissiyası yəni bunları bizim əlimizdən aldılar. Artıq elə bir vəziyyət yəni ki, etiraz üçün başqa bir metod yox idi. Tək metod hal-hazırda aclıq aksiyası kimi olduğunu düşündüm və aclıq aksiyasına başladım məcbur. Yəni məcburiyyətdən də bilirsiniz ki, aclıq aksiyası ən son çarə kimi görsənir. Və hal-hazırda Azərbaycanda situasiya elədir ki, biz digər yollardan istifadə edə bilmirik və məcburiyyətdən artıq aclıq aksiyasına qərar verdim. Necə düşünürsünüz? Aclıq aksiyası etməklə nəyəsə nail ola bilərmi Azərbaycan? Nəyəsə nail olmaq olarmı Azərbaycanda? Bilirsiniz, belə bir şey var ki, Azərbaycan hakimiyyəti yəni öz məğzi elə bir yerdə ki, yəni hər kəs Azərbaycan hakimiyyətinin nələrə qadir olduğunu bilirlər. Yəni Azərbaycanda ölüm hadisəsi ilə belə yəni mümkün deyil ki, nəyəsə dəyişikliyə səbəb olasan. Ancaq dediyim kimi təşkilatlanma və kütləvi yönəmlidir. Mənim aclıq aksiyasını keçirməyimdə səbəb odakı böyük bir dəyişiklik yaradacağıq deyə deyil. Təbii ki, kütləvi olsa, yəni digər müstəqil namizədlər də yəni qatılsalar və bu iş böyüsə, yəni az da olsa bir xeyri olacaq, bəli. Amma mənim bunu eləməmdə ən böyük səbəblərdən biri, mən öz seçicilərimə, səslərinə talib olduğum hər kəsə dediyim kimi səslərinizi sonuna qədər qoruyacam demişdim və mən öz sözümü tuturam. Öz seçicilərimin də, digər seçicilərin də hər kəsin səsini qorumağa söz vermişik və mən onların səsini qoruyacam. Bir neçə dairənin ləğv olunması ilə insanların başını alladıb, nə bilim, bu seçkiyə demokratik don yendirməyə çalışmaq mümkün deyil. Yəni, hal-hazırda sosial şəbəkələrdə də, digər proseslərdə görsənir ki, Azərbaycanda son seçkilər baxımından ən biabırçı seçki belə bu seçki idi. Bunu da etiraz bu şəkildə bildirməyə qərar verdik. Ümumi olaraq rəsmilərdən, dövlət rəsmilərindən, MSK-dan hər hansı bir sizin aclığınızla, aclıq aksiyasıyla bağlı bir reaksiya varmı? Yox, hal-hazırda mənim özümə çatan bir reaksiya yoxdur əslində. Bəlkə rəhbərliyə olubdur, yəni mənim hələ xəbərdar deyirəm, amma ancaq dəstək var bu ictimai sektordan, digər namizədlərdən, yəni belə yazılı mesajlar, dəstəklər var, amma belə hələ ki, dediyiniz kimi belə bir təzyiq və yaxud da digər məlumatım yoxdur. Bax, aram sıram bir neçə namizədlər bildirir ki, biz ölkədə bir islahat anonsu verilərdən sonra biz də bu proseslərə qoşulduq. Düşündük ki, hər hansı bir dəyişiklik ola bilər. Necə düşünürsünüz? Siz də həmən namizədlər kimi bu islahat anonsuna mı qoşuldunuz, qoşularaq seçkilərə qatıldınız? Xeyr, təbii ki. Biz öncədən bilirik ki, islahat şousu var. Və biz onların islahat şousunu ifşa eləmək üçün bu seçkiyə qatılmışdıq. Yəni onlar seçkiyə demokratik don yendirmək istəyirdi və biz onu onların əlindən çıxartdıq sadəcə. Bizim vəzifəmiz budur, biz də öz vəzifəmizi əslində yerinə yetirmiş olduq. Yəni yenidən seçki olsa, siz yenə də seçkiyə qatılarsınız? Əgər dediyim kimi, bizim yenidən ifşa eləmək, biz son seçki zamanı, yəni gördünüz ki, demokratik don yendirməyə çalışırdılar, islahat adı ilə nələrsə göstərməyə çalışırdılar və biz əgər seçkiyə qatılmasaydıq, yəqin ki, belə də göstəricilər ki, biz islahat eləmişdik, seçki demokratik keçirildi, müxalifət qatılmadı. Amma biz qatılaraq onların demokratik don geyindirmək istədiyi seçkini ifşa elədik və hər kəsə sübut elədik ki, bu hakimiyyətin islahat eləmək təfəkkürü
düşüncəsi yoxdur. Və bir də sonuncu sualımız bundan ibarətdir ki, necə düşünürsünüz? Bax, sizin birinci dəfə siz başladınız hissəsindən, sonra bəy qoşuldu. Ümumi olaraq yenə müraciət edənlər var mı Zaxsın qoşulmaqla bağlı? Alacaqsınız qoşulmaqla bağlı çox müraciət edən var əslində. Sadəcə mən daha çox namizədlərin qoşulmağını istəyirəm. Daha çox namizəddə olsun, məsələn, müşahidəçilər var, saytın nümayəndələr var ki, qoşulmaq istəyirlər. Amma hal-hazırda belə bir şey də var ki, hüquqi proses də gedir. Apellyasiya məhkəməsinə verənlər var və digər hüquqi proseslər var. Ona görə də bəzi adamlar bu prosesi bitirib qoşulacaq kimi, yəni çox təkliflər və istəyənlər var. Gözləyirik, yəqin ki, qoşulanlar çox alacaq, amma hüquqi proses məqamı var deyə dediyim kimi, onca biraz hələ ki gec olur, amma bəli, çox, yəni yazanlar çoxdur ki, biz qoşulacağıq. Siz necə hüquqi proseslərə qatıldınız mı? Ümumi o deyirsiniz, apellyasiya məhkəməsi, ali məhkəmə. Bütün hüquqi proseslərə qatılmışam. Bu günləri də hətta 16-da bizi saxlanma vaxtı mənim təzyiq var və belində şiddət var, izlər var idi. O ilə bağlı prokurorluğa şikayət etmişdim. Bu günləri də acil aksiyasının keçirdiyimi bildirirlər, yəni necəsə çağırmışlar da. Getdim, oradan da ekspertizadan keçdim və izlər hələ də belimdə qalır. Yəni onu da ekspertizadan keçdim, yəni bu vəziyyətdə orada da getmişəm. Digər bütün məsələlərdə vəkilim sağ olsun, yəni digər hüquqi proseslərdə vəkilim Nemət Kərimi hal-hazırda davam elətdirir. Təcili yardım gəlib mi yenə qədər? Bəli, bu günləri dediyim kimi, dünənlər gəlmişdi, sadəcə yoxlanışdı, amma bu günləri vəziyyətim biraz, yəni üçüncü gün ən çətin gündür, biraz təzyiqim çox düşmüşdü və başımda böyük, hərlənirdi, yəni yaxşı hiss eləmirdim özümü. Təcili yardım bu gün gəldi, hətta bir saat bundan qabaq gəlmişdi, bildiyim qədər, yəni bir saat olar. Təzyiqimdə düşmə var, 90-ın 60 olub. Amma inşallah gözü içi yaxşı olacaq. Təşəkkürlər. Sağ olun. İkinci, belə deyək, azad aksiya edən namizəd Sumqayıt şəhərindən qoşulubdur və orada namizədini verib. Hər vaxtınız xeyir bəyli. Eyni suallar sizə də müraciət edirik. İlk öncə özünüzü təqdim edeyim. Mən İsrafil Rəşad Vaqif oğlu, 42 saylı Sumqayıt ikinci seçki dairəsindən Müsavat Partiyasının qeyd almış namizədi. Necə düşünürsünüz? Bax, bu azlıq aksiyası keçirməklə nələrəsə nail ola bilərsinizmi? Hansısa bir dəyişiklik olacaq mı? Məqsədiniz nədir? Mənim yəni məqsədim odur ki, yəni Elman bəy azlıq aksiyasını elan eləyən kimi, yəni mən evdə otura bilmədim. Özümə yəni bu fikirləri aşıladım ki, əgər bu adam gəlib etiraz eləyirsə, deməli sonuncu gedir, biz də getməliyik. Yəni hər bir namizəd səsləri qorumaq üçün axıracan getməlidir. Amma təəssüflər olsun ki, 1300-ə yaxın namizəd var, amma görürsünüz hər halda iki namizəd var. Düzdür, başa düşürəm, hüquqi proseslər gedir. Amma hüquqi prosesləri keçən namizədlər də var. Gəlib burada bir yerdə, yəni güc birlikdədir. Bir yerdə etiraz eləməli, qabaqdan Konstitusiya Məhkəməsi gəlir. Orada müraciət eləməli ki, ədalətli, şəffaf olmalıdır. Doğru dürüst qərar verilməlidir. Yəni 9 fevralda xalqın səsi oğurlandı. Demək olar ki, böyük cinayət baş verdi. Yəni bu seçənlər də ki, təyinatla seçildi, xalq seçmədi. Yəni buna da etiraz olaraq biz burada azlıq aksiyası keçiririk. Siz aclıq aksiyasının başlamasından bağlı hər hansı bir orqana müraciət eləmişsiniz ki, bax biz iki nəfər və yaxud da özünüz fərdi azlıq aksiyası keçiririk. Yox, hazırda yox, hələ bir Tibb müraciətimiz ol. mərkəzinə. Tibb mərkəzindən eləmişik, bəli. Təcili yardıma zəng eləmişik, qeydə alıblar, gəlib yoxlayırlar hər gün bizi. Rəsmilərdən bir cavablar, MSK-dan rəsmidən bir cavab gəlibmi ki, yəni siz azlıq aksiyasını etməyiniz qanunidir və ya da qanunsuzdur? Yox, heç bir rəsmiyyətdən heç bir cavab gəlməm də biz oradan gözləmirik. Çünki başdan ayağa bütün proseslər saxta gedirsə, onlar yəni nə deyəcəklər, əllərində yəni nə varsa hamısı saxtadır onlarda. Yəni məhkəmə də getdi, məhkəmə də 5 saatin içində baxdı, yəni mənim müraciətimə. Ayın 26 saat 11-in yarısında şikayət vermişəm məhkəməyə, gəlmişəm ana fəryadın önünə, yəni tədbirə qatılmağa. Bir də görürəm ki, SMS gəlib ki, 5-in yarısı sizin yəni məhkəmə olacaq. Yəni ildırım sürətində məhkəmə oldu, məhkəmə də tam ədalətsiz oldu, yəni şikayətim təmin eləmədi. Yəni digər namizədlər kimi sizin də şikayətiniz təmin olunmadı. Bəli, orada 42-ci saylı dairə seçki komissiyasının sədri Ruslan Hacıyev, yəni bizim bu dairədən 14 dənə namizəd var idi. Onlardan bir 2-3 nəfər geri götürdüyünə görə dəlil göstərdi. Hakimə ki, baxın görürsən bu 2 nəfər deyir ki, biz səhv eləmişik. Yəni birinci demişlər ki, şikayət var, qanun pozuntusu var. Sonra bilmirəm nə təzyiqlər olsa bu 2 adam geri götürdü, bir 2-3 nəfər. Onu da bizim əlimizə dəlil göstərdi komissiyada. Yəni bu yollarda əl atırlar. Namizədlər hansı yollarla təzyiq edirlər, adamlar tezdən şikayətini geri götürür.
Bax, öncədən siz bilirdinizmi ki, bax bu cür saxtakarlığa gediləcək və prezident də anons vermişdi ki, ölkədə islahatlar olacaq və parlamentdə buraxdı ki, o islahatlar tam olaraq həyata keçirmək üçün. Siz sadəcə islahat həvəsinə mi parlamentə namizədliyinizi verdiniz? Yoxsa Elman bəy bildirdiyi kimi seçki saxtakarlığını üzə çıxartmaqdan mı? Bəli, bu qərarı məclisin 7 dekabrda bizim məclisin iclası oldu. Yəni iclasda da yəni çıxışlar oldu. Hamı dedi ki, bu seçki saxta keçəcək, bu islahat saxta islahatlardır. Sadəcə bu saxtakarlığın qabağını almaq üçün, yəni avtoritar rejimin bərkiməməsi üçün, bu ifşa edilmək üçün biz bu seçkilərə qatıldıq. Yəni bu seçkilərə qatılmaqla da göz önündədir, videoları verdik. Yəni seçki saxtakarlarını axıracan da görürsüz gedirik. Yəni digər namizədlər var, hamısı kimi ortalıqda yoxdur, yəni müxalifət ortalıqdadır. Yəni bu bir tərəf müstəqil olan namizədlər nədənsə çəkinirlər çoxu. Halbuki mən yəni bir çox çıxışlarımda da demişəm ki, müstəqil namizədlərin çoxu yəni gedib parlamentdə də bu xalqı düzgün təmsil edə bilməyəcək. Çünki çəkinən yeri var, biri işləyir, nə bilim birin biznesi var. Bunlar necə gedib bir xalqı təmsil edir? Bu hal-hazırda göz qabağındadır. Yəni etiraz aksiyalarına da çoxları qoşulmadı. İndi azlıq aksiyası neçə gün davam edir, heç birinə səs yoxdur. Yəni halbuki Siz bax deyiniz bəyətli hüquqi prosedur keçirlər onlar. Hüquqi prosedur keçəndən sonra sizcə aclıq aksiyasına qoşulan namizədlər olacaqmı? Bir tərəflər və yaxud da partiyalar. Bax məsələn elə Müsavat partiyasının özü 60-dan yuxarı namizədlə qatılmışdı seçkiyə. Onlardan təkliflər varmı və yaxud onlar da hüquqi prosedura keçəndən sonra azlıq aksiyasına start verəcəklər mi? Necə düşünürsünüz? Və mən də düşünürəm ki, hər halda hüquqi proses qutarandan sonra bizə qatılan olacaq Müsavat Partiyasından. Dediyim kimi, çünki mən az-az getdim, məsələn, az ola-ola getdim, Nemət bəy də bizim bu vəkildən, yəni sənədləri aldım, apardım, Sumqayıta qayıtdım, apellyasiya məhkəməsindən verib, direkt qayıtmışam bura. İndi dediyim kimi, o biri şəxslər də, yəni bu hüquqi proses qutarandan sonra hər halda qatılacaqlar, mən elə düşünürəm. Bir şey soruşum bəy. Bəzi partiyalar ilk öncə qərar verdilər ki, Azərbaycan hakimiyyəti sadəcə onları tələyə salıb, beynəlxalq aləmə seçki şousu göstərmək və yaxud da seçki göstərmək üçün ki, ha, baxın, bu müxalif partiyalar parlamentə qatılır. Sizcə bu cür vəziyyətin yaranacağını bilərəkdən, deyirsiniz ki, təxmini bilirik. Bilərəkdən seçkiyə qatılmağın özü hakimiyyətin əlində işləmək deyil. Yox bəy, biz elə fərqli düşünürük. Çünki biz bura qatılsaq da, qatılmasaq da hakimiyyət yenə bildiyini eləyir. Prezident seçəndə də qatılmadıq, yenə o bildiyini elədi. Həmçinin burada da. Yəni qatıldıq, qatılmadıq, yəni bu proses gedir, amma biz bir əgər müxalifət partiyasıyıqsa, əgər mənim bu sıradan bir vətəndaşla fərqim nə oldu? Mən də deyim ki, saxtadır, oturum evdə. Yəni mənim qonşum bir tərəf də desin ki, saxtadır, otursun evdə. Yəni bu fərq var ki, biz müxalifətçiyik də, biz yəni mübarizə aparırıq. Yəni hər alanda mübarizə aparmalıyıq. Seçki gedirsə, bəli, biz seçkilə yəni hakimiyyətə gəlməliyik. Biz seçkilərə qatılıb bunu ifşa eləməliyik. Yəni bu beynəlxalq yəni təşkilatlar da bizdən nəsə bir şey istəyir, dəlil istəyir. Bu dəlili biz qoymalıyıq ortalığa. Ona görə biz qatıldıq, yəni bu dəlilləri də qoyduq ortalığa. Yəni ifşa elədik də bir sözlə. Səhhətinizdə necə problemlər varmı? Yox, hal-hazırda 2 gündür, yəni azlıq aksiyasına qoşulmuşam. Hələ ki bir problem yoxdur. Hər şey normaldır. Təşəkkür edirik. Sağ ol. Bəy, siz nəzarətçi kimi yəqin qalırsınız Müsavat Partiyasının qərargahında. Ümumi olaraq gün ərzində neçə dəfə təcili yardıma müraciət olunubdur vətəndaşlarla bağlı? Əslində müraciət elə, yəni biz demişik gəliblər, amma əslində özləri gəlməlidirlər. Və yaxlanma Elman bəyin bir saat, saat yarım olar ki, Elman bəyin vəziyyəti pisləşmişdi. Elman bəy özü ola bilər ki, onu demir, amma doğrudan da pisləşmişdi. Deməli 120-nin 70-i idi dünənlər təzyiq. Bu günlər amma 90-ın 60-a düşmüşdü və çox pis idi halı, durdu başı gicəlləndi zat. Yəni mən də indi buradayam. Yəni skoraya zəng eləyirik, yəni təcili yardıma zəng eləməsək gəlmirlər xeyir. Amma zamanında gəlirlər mi? Yəni zəng elədiyinizdən məsələn zəng 10-15 dəqiqə sonra. Bəli, gəlirlər. Gəlirlər. Zəng Orada bir eləyən problem yoxdur. Yox, yoxdur, yox. Zəng eləyən kim gəlir? Amma biz zəng eləməmişəm, onlar yəni qeydiyyata alıblar ki, belə bir neçə 3 gün bəli gəlmədilər, yoxlamalıdılar. 3 gündür Elman bəy burada da, Eşad bəy də 2 gündür. Onlar Elman bəy burada yəni azlıq aksiyasına başlayandan onlar hər 3 saatdan 4 saatdan bir yəni maraq Elman bəy oradan qeydiyyatdan keçdi, Eşad bəy qeydiyyatdan. Əslində onlar 3-4 saatdan bir insan həyatıdır da və ona görə maraqlanmalıdırlar, amma özü də gələ biz deyə. Elman bəy mən halına fikir verdim, yaxşı ki buradaydım. Yəni
Eşad bəycan məni çağırdılar tez, mən çöldə idim. Çağırdılar ki, Elman bəyin vəziyyəti yoxdur. Mən tez skoraya zəng elədim. Təcili tibbi yardıma zəng elədim. Gəldilər, yoxladılar. 90-60-a düşüb təzyiqi. Belə bəy. Bəs gecə növbəsi deyək. Gündüz indi aydındır ki, ulaşmaq biraz hasarlı olur kimlərəsə. Gecə necə? Gecə bunların vəziyyəti pisləşə bilər. Gecə qalan olur mu? Bəli, biz növbə-növbə qalırıq. Deməli, dünən başqa bir Əkbər adında müsahibatçıdır, Gənclər Təşkilatının üzvüdür. O qal dünənləri o idi. Ondan bir gün qabaq, 3 gün də İlman bəy buradadır. Birinci gün mən qaldım yanında, mən sonra dünən evə getdim, o Əkbər bəy. İndi bu günlər yaxın ki, mən qalacam yenə. Yəni belə, o barədə heç bir problemimiz yoxdur. Yəni, maşallah, müsahibatçılar çoxdur. Təşəkkür edirik. Buyurun, Hörmətli dostlar, Müsavat Partiyasının qərargahında seçki saxtakarlığına etiraz olaraq iki gənc namizəd etiraz edir. Biz onlarla danışdıq. Deməli, bəyənin və paylaşmağı unutmayın.